Salam, sabahınız xeyir. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Dəfələrlə məhkum olunmuş şəxs bu dəfə şantaj, hədə qorxu gəlmə və qanunsuz silah saxlama maddəsi ilə saxlanıldı. Polis kimi özünü təqdim edən Dələduzu elə Yevlax polisi saxladı. Astarada evdə öldürülərək yandırılan 58 yaşlı kişinin qətli ilə bağlı bəzi təfərrüatlar məlum olub. Avtomobildə kişi meyidi tapıldı. Polis kimi özünü təqdim etdi, elə polisə də yaxalandı. Mingəçevir şəhərindən Yevlaxa gəlib, özünü polis əməkdaşı kimi təqdim edərək yerli sakinlərə qarşı dələduzluq edən Vasif Haqverdiyev saxlanılıb. İnsanların etibarından istifadə edən Mingəçevir şəhər sakini onların problemlərini həll edəcəklərinə söz verərək müəyyən məbləğdə pul və qızıl ziynət əşyaları mənimsəyib. Mingəçevir şəhər sakini Haqverdiyev Vasif Asifoğlu Yevlax şəhər sakininə özünü polis əməkdaşı olaraq təqdim edib aldadaraq onun üzləşdiyi problemləri aradan qaldıracağı vədi ilə 750 manat dəyərində olan qızıl boyunbağısını və 200 manat nəqd pulunu alaraq dələduzluq rolu ilə ələ keçirmişdir. Saxlanılan şəxs dindirilmə zamanı əməlini etiraf edib. Vasif Haqverdiyevin Mingəçevir, Bərdə, Zərdab və Balakən rayonları ərazilərində də analoji cinayətlər törətdiyi istisna edilmir. Onun əməllərinə zərər çəkənlər Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, həmçinin Yevlax rayon polis şöbəsinə məlumat verə bilərlər. Əvvəllər Rusiyada və Azərbaycanda dəfələrlə məhkum edilmiş, hazırda Cəlilabad rayonunda qeydiyyatda olmaqla Bakı şəhərində yaşayan 40 yaşlı Teymur Əhmədovun narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı satqısı ilə məşğul olması, odlu silah saxlama, hədə qorxu ilə pul tələb etmə barədə Cəlilabad rayon polis şöbəsinə əməliyyat məlumatı daxil olub. Dərhal araşdırmalara başlanılıb. Polis əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirləri ilə Teymur Əhmədov idarə etdiyi Hyundai markalı avtomobillə Cəlilabad rayonunda saxlanılaraq rayon polis şöbəsinə gətirilib. Özünün və hal şahidlərinin iştirakı ilə onun avtomobilinə baxış keçirilib. Oradan narkotik vasitə olan 455 qram heroin, bir ədəd elektron tərəzi və balta aşkar edilərək götürülüb. Davam etdirilən tədbirlərə müəyyən olunmuşdur ki, Teymur Əhmədov Bakı şəhərində yerləşən mənzilində odlu silah saxlayır. Dərhal Bakı şəhərinə elzam olunan Cəlilabad rayon polis şöbəsi əməkdaşları tərəfindən mənzilə baxış keçirilən zaman oradan Kalaşnikov markalı avtomat və içərisində 12 ədəd patron olan daraq aşkar edilərək götürülmüşdür. Eyni zamanda müəyyən edilmişdir ki, Teymur Əhmədov Cəlilabad sakini olan bir nəfəri barəsində sosial şəbəkələrdə rüsvay edici məlumatlar yayacağı ilə hədələyərək müxtəlif vaxtlarda ondan ümumilikdə 50 min manat pul almış və ona məxsus olan VAZ-2109 markalı avtomobili eyni üsulla ələ keçirmişdir. Danışdım, dedi filan plakatın Cəlilabla bilə sonrasında filan plakatın yanında yarım şlomalı var götürərsən. Götürüb, elə həmən yerdən aralaşırkən polis əməkdaşları mənə saxlatdırıb, polislər axtarış edərkən tapdılar yarım şlomalı, bir də balta. Onu da dedim ki, evdə Kalaşnikov avtomatım var. Tapmışdım, deyirdim, bəlkə kimsə istəsə satardım. Aşkar olunmuş faktlar üzrə Cəlilabad rayon polis şöbəsində araşdırmalar aparılır. Teymur Əhmədovun digər cinayətlərdə əlinin olub-olmamasının müəyyən edilməsi istiqamətində zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Bakıda avtomobildən kişi meyidi tapılıb. Hadisə Yasamal rayonunda qeydə alınıb. Gədəbəy rayon sakini 65 yaşlı Məzahir Sarıoğlu Quliyevin meydi özünə məxsus avtomobildə aşkar edilib. Meydin üzərində hər hansı zorakılıq əlamətləri aşkar edilməyib. Məzahir Quliyevin ölüm səbəbini müəyyən etmək üçün müvafiq ekspertizalar təyin edilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Ötən həftə Astarada 3 otaqlı yanmış evdən 58 yaşlı kişinin meydi tapıldı. Sonradan məlum oldu ki, yanğın qəsdən törədilib. Artıq qətlin bəzi təfərrüatlarda məlum olub. Rayonun Şiyəkəran kəndində yaşayan hər kəs ötən həftə yanan evdən xəbər tutdu. Həmin ev Sadiq Əliyevin atasına məxsus olsa da, özü orada tək yaşayırdı. 3 otaq və şüşəbənddən ibarət ev 20 kvadrat metr sahədə yanıb. Evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın söndürənlər evdə 58 yaşlı kişinin Cabir Əliyevin meydini tapdılar. Mərhum Sadiq Əliyevin dostu idi. Belə deyək, içki dostu idi. Bir məhəllədə yaşayan, qonşu olan kəndlilər çox vaxt sərxoş halda olurdular. Evi yanan vaxtda sərxoş olan Sadiq Əliyev ona sual verənlərə Cabirin içəridə olduğunu, özünün isə bazardan yenicə gəldiyini deyirdi və özünü qəribə aparırdı.
İlkin olaraq Cabir Əliyevin yanğın nəticəsində öldüyü faktı irəli sürülürdü. Lakin meyit məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran şöbəsində daxili və xarici müayinə olunduqdan sonra dəhşətli fakt ortaya çıxdı. Sən demə Cabir Əliyev küt alətlə vurulduqdan sonra 4 bıçaq zərbəsi də alıb. Beləliklə aydın oldu ki, Sadiq Əliyev dostunu öldürüb və üstəlik öz evini yandırıb. Araşdırmalara görə cinayətkar 6 ay əvvəl azadlığa çıxıb. Ümumilikdə isə o 20 ilə yaxın məhkumluq həyatı yaşayıb. Hətta əvvəllər Rusiyada polis şöbəsində çalışıb. İşindən uzaqlaşdırıldıqdan bir müddət sonra polis işçisini qətlə yetirib. Buna görə də 10 il həbs cəzası alıb. Astaraya gələndən sonra isə müxtəlif səbəblərdən bir neçə dəfə həbsə düşüb. Bir neçə dəfə də ailə həyatı qurub. Heç biri uğurlu alınmayıb. Hazırda isə tək yaşayan Sadiq dostunu öldürməklə onun 3 övladını atasız qoydu. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişini isə 20:55 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.